New York'da Türkiye, İran ve Rusya Xarici İşler Nazirlerinin Astana prosesi çərçivəsində görüşü keçirilib. Müzakirələrdə BMT Başkatibinin Suriye üzrə xüsusi nümayəndəsi də iştirak edib. Bu arada Türkiye Xarici İşler Nazirliyi Rusiyanın Ukrayna ərazisində keçirəcəyi referendum cəhdini pisləyib. Bildirilib ki, qeyri-qanuni faktları beynəlxalq ictimaiyyət tanımayacaq. Əksinə, bu diplomatik prosesin canlandırılması səylərini çətinləşdirəcək və qeyri-sabitliyi dərinləşdirəcək. Rəsmi Ankara bir daha bəyan edib ki, müharibənin dinç yolla həllinə hər cür lazımi töhfə verməyə hazırdır.